Koronavirus epidemiyası dünya tarixinə yeni səhifə kimi yazılmaqda davam edir. Artıq koronavirusun dünya iqtisadiyyatına, insanların psixologiyasına, ticarətə vurduğu zərərlərdən az çox hər kəs məlumatlıdır. Bugün isə sizə koronavirusun təhsilə vurduğu ziyanlardan danışacağım. Amma videonun sonunda sizə təhsilinizi davam etdirmək üçün bir xəbərim olacaq. Tarixdə ilk dəfə bütün dünyada təhsil sistemləri eyni geriləməni yaşayır. Hələ epidemiyanın ilk etapında əksər dünya ölkələrində təhsil müəssisələri bağlandı. Bu da o deməkdir ki, 1 milyarddan çox şagird və tələbə təhsil mühitindən uzaqlaşdı. Bəzi ölkələrdə təhsildə geriləmə olmasın deyə sürətli şəkildə distant təhsil sistemi tətbiq edilməyə başladı. Uzaqdan təhsilə tam mənasıyla hazır olmayan ölkələri, belə demək mümkünsə, pandemiya qəfil yaxaladı. Hətta təhsildə ilk dəfə olaraq təzaddı mənzərələr gözə çarpdı. Təbii ki, heç bir valideyn uşağının təhsildən kənarda qalmasını istəmir. Buna görə də onlayn kurslar, distant təhsil mərkəzləri fəaliyyət göstərir və bunlar da başa düşüləndir. Amma bəzi valideynlər onlayn təhsilin effektivliyinə inanmırlar. Bu valideynlər sinəsini irəli verəcək. Özüm evdə öyrədirəm də. Kitab həmin kitab, dəftər həmin dəftər deyəcəklər. Amma onlar əsas iki faktoru unudurlar. Birincisi təhsil mühiti. Uşaq məktəbdən uzaq olsa da, kompüterdə müəllimi ilə üz-üzə oturduğu 2-3 saatı özünü həmin mühitdə hiss eləyir. Bu da onda məsuliyyəti artırır. Şuur altına müəllimin ondan cavab gözlədiyi ötürülür. Uşaq valideynin tapşırığını, öyrətdiyini hər nə qədər düzgün olsa da çox vaxt ciddi qəbul eləmir. Ciddiyyətsizlik də onda məsuliyyətsizlik yaradır. İkincisi, hər müəllim valideyn olmağı bacarır, amma hər valideyn müəllim olmağı bacarmır. Savaddan, təhsildən əlavə öyrətmək qabiliyyəti deyilən bir anlayış da var. Müəllimlərin ən üstün cəhəti məhz bu qabiliyyətlərinin olmasıdır. Təbii ki, hər çilingər ata yaxud vəkil ana, qısası, işində usta olan hansısa valideyn uşağının qarşısında müəllim kimi dayana bilmək qabiliyyətinə malik deyil. Koronavirusun həyatımızın hər sahəsinə yeni anlamlar gətirməsi artıq sirr deyil və bu davam edir. Koreya, Çin, İran kimi koronavirusa daha çox məruz qalmış ölkələrdə evdə təhsil ifadəsi artıq normal qarşılanır. Amma evdə təhsil alarkən almaq o demək deyil ki, evladınız təhsil mühitindən, müəllimdən uzaqda qalmalıdır. Artıq onlayn təhsil müəssisələri və distant təhsil evləri birbaşa məktəb mühiti yaratmaqda davam edirlər. Azərbaycanda da güvənə biləcəyiniz və mənim özümün də istifadə etdiyim Home Edu distant təhsil mərkəzi fəaliyyətə başlayıb və sentyabrın 15-nə qədər bu təhsil mərkəzində qeydiyyat 20% güzəşlə olunur. Koronavirus epidemiyasının təhsilə vurduğu ziyanları aradan qaldırmaq üçün Home Edu distant təhsil evi ilə distant təhsil forması artıq hər kəs üçün əl çatandır. Ölkənin istənilən regionunda evindən birbaşa olaraq hər kəs dərslərə qoşula bilər. Dərslər Azərbaycan və Rus bölmələri üzrə bütün hazırlıqlar üçün həyata keçirilir. Abituriyent hazırlığı 9, 10, 11-ci siniflər üçün bütün bloklar üzrə və təkmilləşdirmə dərsləri 5, 6, 7, 8-ci siniflər üçün. Müəllimlərin işə qəbulu və sertifikasiya imtahanına hazırlığı. İxtisas və kurikulum. Özəl və hərbi liseylərə hazırlıq. Magistr hazırlığı. Dövlət qulluğuna hazırlıq. İbtidai sinif hazırlığı. Xarici dil hazırlığı. İngilis, Rus, Ərəb, Fransız və s. IELTS hazırlığı. Kompüter kursları, ofis proqramları və proqramlaşdırma dilləri, mühasibatlıq kursları, sürücülük imtahanına nəzəri hazırlıq, rəsm dərsləri. Dərslər hər fəndən həftədə 2 dəfə 90 dəqiqə mühitində peşəkar və təcrübəli müəllimlər tərəfindən tədris olunur. Dərslər Zoom proqramında keçirilir və hər dərs video qeyd şəklində saxlanılır. Bundan əlavə bütün dərslərə idarə heyəti tərəfindən nəzarət olunur. Şagirdlər üçün Dövlət İmtahan Mərkəzinin qəbul proqramına əsasən ödənişsiz həftəlik və aylıq sınaq imtahanları
təşkil olunur. İmtahanlara xüsusi nəzarət olunur. Valideynlərə mütəmadi olaraq şagirdlərin fəaliyyəti və nailiyyəti haqqında məlumat verilir. Hər ayın sonunda isə onlayn şəkildə müəllimlərin iştirakı ilə valideyn iclası təşkil olunur. Sentyabrın 15-nə qədər keyfiyyətin ölçülməsi məqsədi ilə keçirilən bütün dərslər hər kəs üçün tam ödənişsizdir. Dostlar, elə mən özüm də bu kursla tanış olduqdan sonra bu kursa yazıldım və mən magistraturaya hazırlaşıram. Və magistraturaya hazırlaşmaqdan ötürü məntiq dərsləri keçirəm hazırda. Müəllimim Elvin müəllimdir. Elvin müəllimə elə Zoom proqramı vasitəsilə zəng eləyəcəm indi. Elvin bəy, salam. Salam Ağdır bəy, xoş gördük. Xoş gördük, necəsiz? Sağ olun, siz necəsiz? Yaxşı olasınız, yaxşıyam məndə. Deməli, Bahadır bəy, biz ötən dərslərimizdə məntiqdən iki mövzunu, şifrələr və riyazi əməllər üzrə hesablamalar dərsini keçdik. Əgər əvvəlki dərslərdən nəsə sualınız varsa, suallarınızı verə bilərsiniz, izah edək. Əgər yoxdursa, yeni dərsimizə başlaya bilərik. Dərs əsnasında zəhmət olmasa, dəftərinizdə qeydlər aparın, nə lazımdır soruşun və dərsimizə başlayaq. Dəftərim əlimdədir, götürmüşəm, qeydlərimi aparım. Sizə bir məlumat vermək istəyirəm. Biz bu, belə deyək də, bu dərslərə başladıq və bu dərslər mənim də xoşuma gəldiyi üçün bizim bir YouTube kanalımız var, demədi demə, yarım milyondan çox abunəmiz var və istəyirəm ki, sizi bu kurslar barəsində onlar da məlumatlı olsunlar, çünki mənə razı salan bir kursdur və istəyirəm onlar da razı, bu kursun varlığından məlumatlı olsun. Ona görə sizi hazırda biz danışığımızı sizi çəkib, abunəçilərimizə təqdim edəcəm. Çox sağ olun, minnətdaram. Etirazınız yoxdur, yəqin ki. Yox, təbii ki, yox. Sağ olun, minnətdaram. Bəli, üçüncü dərsimizə. Aha, üçüncü dərsimiz operatorlar mövzusudur və bu mövzuda əsasən deməli, məntiq operatorlarla danışacağıq, aşər və qeyri-aşər operatorlarla danışacağıq və zəhmət olmasa qeydlərinizi aparın, suallarınız olduqsa suallarınızı verə bilərsiniz. Qiymətlərdən qətiyyən narahat olmayın. Home Edu Distant təhsil evi hər kəsi düşünür və ucuz qiymətə keyfiyyətli təhsil təklif eləyir. Şəhid övladlarına təhsil isə tam olaraq ödənişsizdir. Sentyabrın 15-nə dək qeydiyyatdan keçənlər üçün 20% endirim kampaniyası da mövcuddur. Qeydiyyatdan keçməyə tələsin və dostlarınıza da xəbər eləyin. Ətraflı məlumat üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon 077-766-38-82. WhatsApp da aktivdir. Ekranda gördüyünüz elektron poç ünvanına və yaxud da Facebook və Instagram səhifələrinə birbaşa olaraq yazaraq Home Edu Distant Təhsil Evi ilə əlaqə saxlaya bilərsiniz.